Bəli. 3-cü Qarabağ döyüşləri artıq start verməkdədir. Ermənistan kapitulyasiya imza atmışdı. İlham Əliyev belə deyirdi və necə olur ki, bu günləri onların təxribatı nəticəsində biz bu günləri bir şəhid verdik. Bəli, İlham Əliyevin danışdığı yalanlar artıq ortaya çıxır və xalq bilməlidir ki, İlham Əliyev nə qədər hakimiyyətdədir. Bir o qədər də bu Azərbaycan xalqının kasıp balalarının başa ağrıyacaq. Gedib şəhid olacaqlar, qəzi olacaqlar, baxımsız vəziyyətə düşəcəklər. Bəs sual olunur, İlham Əliyevin məmurlarının evladları niyə müharibə şəraitində gedib öncəpədə xidmət etmirlər və öncəpədə öz ana yurdlarına xidməti borclarını yerinə yetirmirlər? Təbii ki, sual olunur, onlar Azərbaycanlıdırmı? Əksəriyyətiniz deyəcəksiniz ki, xeyr. Bəs necə olur ki, Bu Azərbaycanlı olmayan dırnaq arası cədələr Azərbaycan büdcəsini talan ediblər. Bəli, çünki onların daydayı İlham Əliyev onlara icazə verib ki, Azərbaycanın büdcəsini siz taliya bilərsiniz. Amma siz müharibədə iştirak edə bilməyəcəksiniz. Müharibə iştirakçıları ancaq kasıb balaları olmalıdı. Bəli, indi özünüz oturun, fikirləşin. 3-cü Qarabağ savaşında Bu kasıb balalar yenə də gedib bizim vətənimizi qoruyacaqlar. Yenə də şəhid olacaq, qəzə olacaq, amma bu ailə hakimiyyəti bu kasıbların şotuna yenə də varlarına varbatacaqlar. Ayl Azərbaycan, ayl ki məhf olmuyasan, ayl ki haqqını tələb eləyəsən və bütün torpaqlarımızı azad eləyəsən, nə qədər aylmayacaqsan, hər dəfə qapımız döyüləcək. İlham Əliyev, Stefa, rədd ol, çıx, get. Biz qam istəmirik.